Yaxın günlərdə sosial media fenomeni yazıçı Kəramət Böyükçülün narkoloji dispanserdə müalicəyə başlaması sosial media istifadəçiləri tərəfindən xoş qarşılanmadı. Onlar bunun Kəramət və ailəsinin iradəsinə zidd olduğunu düşünürdü. Kəramətlə görüşə icazə verilməməsi də ciddi narazılıqlara səbəb olmuşdu. Kanalımıza bununla bağlı müsahibə verən Kəramət Böyükçülün atası Qəşəm Nəcəfzadə isə iddiaların əksinə olaraq oğlunu özünün narkoloji dispanserə göndərdiyini və bugün görüşdüyünü bildirib. Təfərrüatlar video reportajda. Əməkdar mədəniyyətçisi, Azərbaycan Yazıçılar Birliyinin qara heyətinin üzvü, Azərbaycan Jurnalının poeziya şöbəsi müdiri. Kəramət Böyükçül, mənim oğlum, çox böyük istedadlı bir yazıçıdır. Onun 4 romanı çap olunur. Bu məşhur bir yazardır, insandır. Onu media, müxtəlif qurumlar dəstəkləyir. Sadəcə, nətər deyim ki, Kəramət mənim üçün problem yaradırdı. O problem o idi ki, o çox içirdiyi içkiyə adətçilik var idi. Bir neçə dəfə müalicə olunur və bu dəfə də yenə içdi, vəziyyəti yaxşı olmadı, pisləşdi və biz onu yerləşdirdik narkoloji dispanser. İndi oradan müalicəsini alır. Bugün də görüşmüşəm, hər halda vəziyyəti elə bir saat olar ki, onun yanından gəlmişəm. Vəziyyəti yaxşıdır, şükür Allah. Dördüncü, bugün 4-4-cü gündür ki orada yatır. İlk əvvəllər görüş olmurdu. Zəng də etmək olmurdu. Telefonu yoxdur və əlaqə yaratmada qoymurdular. Və görünür bu da bir xəstəxananın müalicə sistemidir. Xüsusən bu tipli xəstələr ətraf aləmin əlaqələr kəsilməlidir. Çünki o Kəramət çox darıxan bir insandır. Xəstəxanadan çıxmaq istəyəcək, mənimlə yalvaracaq, ağlayacaq ki, hətta məni buradan apar. Amma şükürlər olsun ki, o iradəli adamdır və onunla görüşdük və heç aparmaq barədə də mənə heç nə demədi. Vəziyyəti də yumraq, yaxşı, sağlam ruhlu bir insan, bir insan kimi gördüm onu. Bu mənada yəni problem əvvəllər var idi, amma o da deyirlər ki, işə xidmət edir, müalicəyə xidmət edir. Hay ona görə də mən onda problemi görmədim. Müalicə alır, inşallah yaxşı olar. Sadəcə problem var, deyirdim ki, görüş vermirlər. Bugün də o görüş oldu, sağ olsun görüş yaradan mənə minnətdaram.